Kanalımıza müraciət edən Quba rayon Zizik kənd sakini Məryəm Hüseynova bildirir ki, həm yerlisi Məmməd Mustafayev xanıma 6000 manat pul vəsaiti borcludur. Vətəndaşın sözlərinə görə sözü gedən şəxs borcunu ödəmədiyi üçün xanım Hüseynova Quba rayon məhkəməsinə müraciət edib və 2019-cu il 19 dekabr tarixində həmin vəsaitin xanıma ödənilməli olduğu qərarı verilib. Məryəm Hüseynova iddia edir ki, Quba rayon icra və probasiya şöbəsində çalışan Vahid Məmmədov qərarı icra etmir. Məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etdiyini və nəticəsiz qaldığını bildirən vətəndaşın daha ətraflı öz dilindən eşitək. Həm yerli Mustafayev Məmməd İslamoğlu mənə 6000 manat pul borcludur. Pulumu vermədiyinə görə rəsmi surətdə Quba rayonunun məhkəməsinə müraciət etdim. 2019-cu il dekabr ayının 19-unda qərar çıxdı ki, Mustafayev Məmməd İslamoğlundan 6000 manat pul alınıb mənə verilsin. Lakin Quba rayonunun probasiya şöbəsinin məmuru Vahid Məmmədov bu qərarı icra etmir. Mən Ədliyyə Nazirliyinə neçə dəfələrlə müraciət etdim, teleqrama vurdum rəsmi surətdə. Mənə heç bir köməklik olmadı. Xahiş edirəm ölkəmiz prezidentimizdən, Mehriban Əliyevadan, Ədliyyə Nazirliyindən bu qərarı icra etməkdən ötürü mənə köməklik etsinlər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.